Salam, Allahdan hər birə və ruzu bərəkət arzu edirəm. Mən bugün ləvəngili toyuq hazırlayıram. Ləvəngili toyuq içimizə lazımdır. Toyuq, çəkilmiş soğan, çəkilmiş qoz, alça turşusu, sütü, tuz. Bugün fərqli olaraq mən soğanımı çiğ yox, yağda biraz qızardıb sonra qozuna qatacağım. Tavamıza 2 qaşıq yağ tökürük, dur yağ. Soğanlarımız qızardı. İndi isə keçirik hazırlanmasını. Soğanlarımızı 2 dəqiqə kimi soyuduruq. Sonra bura qoz əlavə edirik. Mən bura 4 qaşıq qoz əlavə elədim. Bir dolu xörək qaşığı isə palçıq turşusu. Biraz duz. Duzun az eləyir, çünki turşumuz duzlu olduğuna görə duzun az eləyirik. Artıq qarışımımız hazırdır. Toyuğumuzu əvvəlcədən tükünü alazlamışıq, yumuşuq. İndi isə bir-iki yerindən belə bıçaqla kəsirik. Çünki pişməsi üçün duz yaxşı keçsin canına. Sonra isə yaxşı duzdur, üstə otduyuruq. İndi isə turşumuz var, hər yerini yaxşı ilk turşuluyuruq. Kəsdiyimiz yerlərə də duz üstü turşu vururuq. Və toyuğumuzun ləvəngisini doldururuq. Toyuğumuzun qılçasını belirləyirik ki, ləvəngimiz çölə axmasın. Toyuğumuzu doldurduq, sinimizə qoyduq. 200 dərəcədə 1 saat pişiririk. Ləvəngimiz hazırdır, nuş olsun.